Elə insan var ki, biraz tez hərəkət edirlər, oturur görürsən. Tən nəfəs olur. Demək, niyə tən nəfəs olur? İdma, Aysa, idma... Yox, ki, burada göstərmə, mən necə, neynə? Hissəmə, yavaş-yavaş. Sən ölməyəsən. Hissəmə də, deyinə mən eləyəm. Baxın, heç, keç o tələyəm. Ha, keçdim, ha. Bax, indi mən deyəcəksən, belə qoy bunu açın. Mən deyəcəklər ki, eləməz, mən neynəmə, efirdə elə adamı döyürəm, bax. Yəni, idma oldu, olmadı. Qofunu da açın, bax. Göstər narətini, göstər. Bax, bax, bunu belə qoymalısan. Bax, aşağıdan bax, belə. Belini düz tutmalısan. Bax, düz baxmalısan, bax, görürsən. Yəni, bu, hər kəsin bacara biləcəyi də bir şeydir. Görürsən, yəni mən 20-30, yəni heç adam var ki, 10 dəfə eləyib, görürsən, eləmə. Mənə bax, gecəm orada şallarımı giyim, gəhmən də eləyim. Yox, sən onu yox, bu kişilər üçün, xeyir olun, sən kişilər. Sən də belə eləmək istəyirsən. Sən üçün başqa zündürsün, indi qardaşımız. Onu deyərsən mənə qardaş, ha, olar. Olar, olar.